Müdafiə Nazirinin müvafiq əmri ilə yaradılan səfərbərlikdən təxris edilmiş şəxslərin qəbulu və müraciətlərinə baxılması üzrə komissiyanın fəaliyyəti davam edir. Bu barədə reporta Müdafiə Nazirliyindən məlumat verilib. Bakı şəhərində fəaliyyət göstərən komissiyaya yanvarın 11-dən 18-inədək 2240 vətəndaş müraciət edib, onlara müraciətlərinin həll olunması üzrə müvafiq tədbirlər görülüb. Komissiya Gəncə şəhəri, Füzuli rayonu və Pirəkəşqül qəsəbəsində fəaliyyət göstərən səyyar qrupları tərəfindən isə bu günə qədər 507 vətəndaşın müraciətinə baxılıb, onların həll olunması üzrə müvafiq tədbirlər görülüb. Qeyd edilək ki, bu günə qədər komissiya və onun bütün səyyar qrupları tərəfindən vətəndaşların ümumilikdə 570 müraciəti yerində həll olunub.